Xankəndidə 17 avtomat, 2 qumbara və xeyli silah-sursat aşkarlanıb. Daxili İşlər Nazirliyinin məlumatına görə polis əməkdaşlarının keçirdiyi tədbirlərlə ötən gün Xankəndi şəhər ərazisində 11 ədəd qumbara, 17 ədəd müxtəlif markalı avtomat silahı, 2 ədəd tapança, 10 ədəd tüfəng aşkarlanıb. Həmçinin 12 ədəd alışdırıcı, 84 ədəd patron darağı, 2 ədəd patrondaş, 12 ədəd süngü bıçaq, 6635 ədəd müxtəlif çaplı patron və digər sursatlar aşkar olunaraq götürülüb.